Kasi belə hey tələsi. Elə bir nəsə olacaq, bu çatmayacaq ora. Çay içir tələsir, yemək yer tələsir. Bunun koordinatlarını qurban olduğum tutub balansına ruzu vura bilmir. Sintetika var, sintet. Dərindən iniyəndə nöyütəyə gəlir o paltallardan. Çıxartında çarta. Evi şiyandırasan, nə varırsan? Fövqəladə hallar gəlib. Yanığının mənbəyini tapa bilmirlər. Finkada da o, çıxardıb tullayıb qapını bağlamsa, alışıb orda. Sintetik finka.